getirəcəklər. Amma daha öncəki keçirilən bu komandalar arasında baştan 2 oyun var ki, baş hakimlə yönəlib Rauf Cabbarov. Baxaq görək qış fasiləsi komandalar üçün nə cür keçib və bugünkü görüşdə bir növ qış hazırlığının hardasa bir elementlərini müşahidə etmək olar. Nə dərəcədə hazırlıq keçib. Bütün bunların hamısını təbii ki, bir oyunla qiymət verməyə görək Hakimov səsləndi. Ötürmə gəlir qapı qarşısında. Başla zərbə endirilir qapı yaxşı önür. Daha bir zərbə top tirəyə dəydi. Bu dediyimiz anda bəli, top qapı Kilmerin qarşısında böyük təhlükə yaratdı. Vüqar Nadirov burada bu hücumu nəyinə çələcək. Elvur Abdullayev ötürməni edir. Sağ cinaha, sağ cinahda nələr baş verir. İnterli futbolçuların meydançasında. İrəli göndərilir. Əla verindir. Yasin Bonilya. Bonilya nə edəcək? Bonilya irəliyir amma qapıya zərbə top qapıdan keçir. Geriyə doğru Sezar Mezakolli cərmə meydançasına girib qapı önünə. Və burada Nizami Hacıyev nə edəcək? Son anda Vüqar Nadirovun bu akrobatik tullanışla fikir verin. Yəni burada topu belə de ayağının üstünə çox oturtdu məncə və bu buna görə top qapının üstündən keçdi. Elə də onun sağ cinahında, zirədə isə boşluqlar sol cinahdadır. Qapıya zərbə endirilir. Zərbə Nadirov. Zərbə vurmaq lazım idi. Daha bir ötürmə qapı qarşısına. Təhlükəli vəziyyət var. Deniz ötürmə etdi Nadirov, Mezakolliyə. İndi tək qapıya zərbə endirilir və gol! Hesab bərabərləşdiyinə qədər. Mezakolli, fikir verin Mezakolli'nin ötürməsi və topu saxlamadan birbaşa qapıya göndərən futbolçu 30 nömrə olmalıdır səhv etmirəmsə. Abbas Hüseynov mübarizəsi Salık Vadziyə indi, topu özündə saxlamağa çalışır ancaq Bonilya əla oynadı. Bonilya! Hüseynovla topu görüşdürür, Abbas Hüseynov ikinci qola mı gedir Inter? Top istənilən kimi uzaqlaşdırılmadı, Abbas Hüseynov. Çoxu səhv ola bilər, Nurlan Novruzov qapı dirəyi. Nurlan Novruzov. Kün zərbəsi yerinə yetirilir. Elvin. Çox əlverişli imkan yaradır. Nurlan səsləndirəcək. Və bu da son. Bu da son, hörmətli tamaşaçılar.